Hər kəsə salam, kanalıma xoş gəlmişsiniz. Bərdədə 25 yaşlı Cabbarov Fəqan Fəxrəddin oğlu 1994-cü il təvəllüdlü bacısı Nərmin Cəbrayılovanı qətlə yetirib. Şonus xəbər verir ki, məsələ ilə bağlı Şirvanlı kənd inzibatı ərazi dairəsi üzrə nümayəndələrinin müavini Gündüz Ələskərov hadisənin təfərrüatlarını Unikal nöqtazı açıqlayıb. Qız Bərdənin Kəlbəkər kəndinə ərə gedinmiş, iki az yaşlı övladı var. Həmin kənddə ailə daxilində söz-söhbət olub. Qız bu məsələdən sonra öz ata evinə deyil, dayısı gilə gedərək bir neçə gün dayısının evində qalıb. Dünən isə qızın qardaşı dayısı evindən götürüb və evə gətirərkən əkin sahəsində taksidən düşürdüb. Qız başa düşüb ki, qardaşı onu öldürmək istəyir. Ona görə də qardaşının əlindən qaçmaq istəyib. Qardaşı isə onun arxasınca düşüb və orada da başını kəsərək qətlə yetirib. Kənd sakinlərinin verdiyi məlumata görə qətlə səbəb qızın əxlaqsızlıq etməsi olub.